Xəstəxanalar kəmiyyətinə görə yox, keyfiyyətinə görə seçilməlidir və onun üçün də keyfiyyət göstəriciləri, keyfiyyət standartları olmalıdır və bu izlənilməlidir ki, xəstəxanalarda keyfiyyətli tibbi xidmət göstərilə bilirmi və göstərilə bilmirsə, bunun aradan qaldırılmasına ehtiyac var. COVID-19 pandemiyası dünyada olduğu kimi Azərbaycanda da səhiyyə sisteminin dayanıqlı olması və gücləndirilməsinin vacib olduğunu göstərir. Mən səhiyyə sisteminin 5 əsas istiqaməti haqqında danışmaq istəyirəm. Birinci növbədə tibb təhsili, ilkin səhiyyə xidməti, təcili tibbi yardım, xəstəxanalar və kadr siyasəti. Tibb təhsili iki yerə bölünür. Birinci, həkimlərin təhsili, tibb universiteti və tibb bacılarının təhsili tibb məktəblərində. Hər ikisi də vacibdir və hər ikisində xüsusi diqqət yetirilməli olan məqam praktik bacarıqların artırılmasıdır. Yəni 6 il tibb universitetini bitirən tələbə artıq həkim kimi fəaliyyətə başlaya bilməlidir. Bunun üçün də böyük işlər görülür, yəni tibb universitetində. Amma bəzən görürük ki, tələbələr xaricə üz tutur. Daha çox yəni praktik bacarıqlarını artırılması üçün daha çox Türkiyəyə üz tuturlar. Bu tibb təhsili ilə bağlı, yəni həkimlərin təhsili ilə bağlı. Tibb bacılarına gəldikdə isə bütün dünyada artıq tibb bacılarına investisiya daha çox olunur. Nəyə görə? Çünki tibb bacısını yetişdirmək daha az vaxt tələb eləyir. 3 il, 4 il, 5 il belə tələb eləyir, daha az. Həm də daha ucuzdur. Amma həkimlərin yetişdirilməsi bildiyiniz kimi 10 il, 12 il belə daha uzun çəkir, həm də çox bahalıdır. Onların əmək haqqları da yüksək olmalıdır. Ona görə də bu tibb bacılarına, yəni xidmətlərin ötürülməsi prosesi gedir. Onsuz da yəni həkimlərin göstərə biləcəyi xidmətlərin, göstərdiyi xidmətlərin 60-70% tibb bacıları tərəfindən göstərilə bilər. Hətta xaricdə bəzi hallarda tibb bacıları resept də yaza bilir, xronik xəstələrin idarə olunmasını da həyata keçirə bilir və s. Bizdə də yəni bu sahədə bu addımın, bu tendensiyanın baş verməsi arzu olunandır. Bu tibb təhsili ilə bağlı ikinci məsələ ilkin səhiyyə xidməti ilə bağlı danışmaq istəyirdim. İlkin səhiyyə xidməti səhiyyənin qapısı rolunu oynayır və nə qədər güclü olsa, səhiyyə xərcləri də o qədər az olar və insanların tibbi xidmətlərə əlçatanlığı, yəni universal tibbi təminat da daha yaxşı təmin olunmuş olar. Azərbaycanda bu sahədə görüləsi çox işlər var. Nəyə görə? Çünki birinci kadr çatışmazlığı var. Şəhərlərdə ilkin səhiyyə xidmətini sahə terapevtləri, sahə pediatrları və qadın məsləhətxanalarında mama ginekoloqlar həyata keçirir. Kənd yerlərində isə bu qədər kadr ola bilməz. Kənd yerlərində ailə həkimləri bu xidməti göstərir və kəndlərdə ailə həkimləri vakansiya yerlərinin 50%-dən çoxu boşdur. Nəyə görə? Çünki insanlar kəndlərdə gedib işləmək istəmirlər, xüsusən də gənclər. Onlar şəhərdə, Bakıda daha yaxşı şəraitdə olan yerlərdə işləmək istəyirlər və bu da o xidmətin əlçatanlığına maneçilik yaradır. Bu sahədə də çox şeylər eləmək olar. Birinci növbədə gənclərin, həkimlərin maddi və sosial təminatını yaxşılaşdırmaqla biz ucqar bölgələrdə həkimlərin gedib işləməyini təmin edə bilərik. Bir məsələni də deyim, hal-hazırda işləyən həkimlərin də yaşı az deyil. Yəni ortalama yaşı 55-dən yuxarıdır. Söhbət kəndlərdə işləyən həkimlərdən gedir. Yəni 5 ildən 10 ildən sonra artıq onların əvəz olunması üçün həkimlər tapılması çətinləşəcək. Və ona görə də bu ucqar kəndlərdə, ucqar bölgələrdə həkimlərin işləməsinin, tibb işçilərinin orada gedib işləməsini təşviq etmək lazımdır. İlkin səhiyyə xidməti ilə bağlı digər bir məsələ də odur ki, ilkin səhiyyə xidmətində göstəriləcək xidmətlərin çeşidi, sayı, keyfiyyəti artırılmalıdır. Mən bu videonu izləyənlərə bir sual vermək istəyirəm ki, siz sahə həkiminizi tanıyırsınızmı? Bu birinci sualdır. İkinci sual da odur ki, əgər tanıyırsınızsa, axırıncı dəfə nə vaxt müraciət eləmisiniz? Bu ikinci sualdır. Üçüncü sual, hansı xidmət üçün müraciət eləmisiniz? Bu sağlamlıq kağızı və yaxud da ki, bülletenə çıxmaq üçün müraciət eləmisiniz, yoxsa hər hansı bir xidməti almaq üçün? Bu sualları nəyə görə verirəm? Çünki ilkin səhiyyə xidməti Azərbaycanda daha çox inkişaf etdirilə bilər və ailə həkimləri daha çox xidmət göstərə bilərlər.
Sadəcə bunun üçün şərait yaradılmalıdır və şərait dediyimizdə də onların tibbi avadanlıqlarla təchizi, təlimləndirilməsi, ixtisas artırma kurslarının keçməsi və s. Bu səhiyyə islahatları aparılmış bir çox postsovet ölkələrində bu proses gedib. Məsələn, Xorvatiyada, yəni Estoniyada və digər ölkələrdə bu proses gedib və bizdə də bu proses artıq başlanılıb. Düzdür, buna zaman lazımdır ilkin səhiyyənin gücləndirilməsinə, amma inşallah ki, bu sahədə müsbət dəyişikliklər olacaq. Üçüncü məsələ təcili tibbi yardımla bağlıdır. Təcili tibbi yardım investisiya tələb eləyir və bu COVID-19 pandemiyası dönəmində ölkəyə yüzlərlə təcili yardım ambulansları gətirilib. Bu çox gözəl bir göstəricidir və çox gözəl bir haldır. Çünki o təcili yardım avtoparkının yenilənməsinə dəstək olub. Amma tək təcili yardım avtoparkının yenilənməsi ilə, yəni ambulansların alınması ilə yanaşı, burada həm xəstəxanaya qədərki ambulans xidmətinin, həm də xəstəxananın içində təcili yardım şöbəsinin təkmilləşdirilməsi və bu işin davam elətdirilməsinə ehtiyac var. Nəyə görə? Çünki təcili yardım şöbələri Azərbaycanda yeni qurulur. Bu icbari tibbi sığorta tətbiq olunandan sonra ona qədər qəbul şöbələri var idi. Yəni dünyada da hansı ölkəyə getsəz, Avropa ölkələrində və ya Türkiyədə birinci əgər təcili yardım maşını acil şöbəsinə gedir və oradan sonra xəstə sabitləşəndən sonra digər şöbələrə yönləndirilir. Yəni bizdə də bu prosesdə keçid var, amma bu prosesi dayanıqlı eləmək üçün monitorinqə ehtiyac var. Həmçinin də təcili yardım həkimlərinin, həm təcili yardım şöbələrində, həm də ambulansda işləyən həkimlərinin, tibb bacılarının ixtisas artırmasına ehtiyac var. Bu davamlı olan bir proses olmalıdır. Yəni bir dəfə olan proses deyil. Bu üçüncü istiqamət. Dördüncü istiqamət isə xəstəxanalardır. Bizdə yəni ki, səhiyyə sistemi daha çox xəstəxanalara yönəlib. Yəni və xəstəxanalarda da həkimlərə yönəlib. Yəni insanlar xəstəxanalara yox, daha çox həkimlərə gəlirlər və individual olaraq. Və bu da əlbəttə ki, problemlidir. Xəstəxanalar kəmiyyətinə görə yox, keyfiyyətinə görə seçilməlidir və onun üçün də keyfiyyət göstəriciləri, keyfiyyət standartları olmalıdır və bu izlənilməlidir ki, xəstəxanalarda keyfiyyətli tibbi xidmət göstərilə bilirmi və göstərilə bilmirsə, bunun aradan qaldırılmasına ehtiyac var. Çox önəmli bir məsələni deyim. Xəstəxana idarə etməsi başqa bir şeydir. Yaxşı həkim olmaq başqa bir şeydir. Yəni bir insan yaxşı həkim ola bilər, yaxşı cərrah ola bilər, amma o demək deyil ki, o yaxşı rəhbər olacaq, yaxşı xəstəxana rəhbəri olacaq. Xəstəxana idarə etməsi ayrıca bir sahədir. Bunu oxumaq lazımdır, öyrənmək lazımdır və yaxud da ki, ixtisas artırmaq lazımdır. Ona görə də Azərbaycanda bu sahədə, yəni xəstəxana rəhbərlərinin yetişdirilməsi, təkmilləşdirilməsi çox yaxşı olardı və bu islahatlara da kömək eləyərdi. Çünki xəstəxananın rəhbəri yaxşı olandan sonra o xəstəxanada görülən işlər də, yəni xidmətlərin də keyfiyyəti yüksək olur. Və əlavə də son olaraq danışmaq istədiyim məsələ və ən önəmli məsələ kadr siyasətidir. Yəni Azərbaycanda da səhiyyə sahəsində islahatlar həyata keçirilir. İcbari tibbi sığorta artıq 1 aprel 2021-ci ildən etibarən tətbiq olunur və bu da müsbət bir haldır. Misal üçün, hal-hazırda insanlar çox bahalı ürək əməliyyatlarını tibbi sığorta hesabına 1 qəpik ödəmədən ala bilirlər və mənim öz yaxınlarım arasında da, tanışlarım arasında da belə insanlar var. Bu da çox gözəl bir haldır. Çünki 5.000, 10.000 manat böyük bir xərcdir və bu xərcin dövlət tərəfindən qarşılanması, sığorta tərəfindən qarşılanması ailələrin katastrofik səhiyyə xərclərinin azaldılmasına gətirib çıxarır. Amma bu biz sadaladığımız məsələləri, yəni sahələr üzrə tibb təhsili, ilkin səhiyyə, təcili yardım, xəstəxanalar, o sahədə islahatların aparılmasının fonunda ən önəmli məsələlərdən biri kadr siyasətidir. Çünki yekunda səhiyyə sisteminin növündən, maliyyələşmə mexanizmindən asılı olmayaraq xidməti tibb bacısı və həkim göstərir və ona görə də investisiya onlara olmalıdır. Kadr siyasəti ilə bağlı da bir məsələni deyim ki, Azərbaycanda
kadrların regional bölünməsi qeyri-bərabərdir. Bunu yəqin ki, təəccüblü olmaz. Həkimlərin 63% Bakıda işləyir. 60 cəmi, yəni 37% regionlarda işləyir. Bu da əlbəttə böyük problemlərə gətirib çıxarır. Bölgələrdə xidmət göstərmək çətinləşir. Çünki həkim yoxdursa, cərrah yoxdursa, yəni ixtisaslı həkimlər yoxdursa, o xidməti gərək xəstələr Bakıda alsınlar. Bu birinci məsələ. İkinci böyük bir problem və yəni həyəcan təbili çalınmalı olan məsələ gənclərin, gənc həkimlərin ölkəni tərk eləməsidir. Və bu kütləvi hal alır və alıb. Gənclər Türkiyəyə, Almaniyaya, digər ölkələrə gedirlər, işləyirlər, qalırlar. Bəzi hallarda qayıdırlar, amma əksər hallarda orada qalırlar. Bu da Azərbaycan səhiyyəsi üçün qan itirmək deməkdir və bu məsələ araşdırılmalıdır ki, niyə görə gedirlər və necə biz bu gənc həkimləri saxlaya bilərik Azərbaycanda. Çünki yəni həkim yetişdirmək çox çətindir və savadlı həkim yetişdirmək çox çətindir. Buna 10 il tələb olunur və bu yetişmiş kadrların itirilməsi beyin axınıdır. Burada mən özüm səhiyyə sahəsindəyəm və tibb universitetini bitirmişəm. Ailəmdə hər kəs tibb sahəsində çalışır. Yəni müəyyən ətrafımda da çoxlu, yəni tibb universitetini bitirmiş həkimlər var. Xarici gedənlər də var. Burada öz üzərində işləyib mütəxəssis olanlar da var. Yəni insanların getməyinin iki əsas məsələsi səbəbi var. Birinci məsələ odur ki, həkimlər mütəxəssis olmaq istəyir. Çünki həkimlik, heç kim həkim olub yaxşı pul qazanmaq üçün və yaxud da ki, digər maddi səbəblərə görə həkim olmur. Bu bir sevgidir, istəkdir və həkimlik də şərəfli peşədir. Bunun qarşılığı, yəni maddiyyatla ölçülə bilməz. Çünki insanlara sağlamlıq verilməsi və sağlamlığın qaytarılması bu maddiyyatla ölçülə bilməz. Ona görə də insanlar mütəxəssis olmaq istəyir və onlar mütəxəssis ola bilmədiklərinə görə və yaxud da ki, özlərini təkmilləşdirmək istədiklərinə görə xarici üst tuturlar. Türkiyəyə, Almaniyaya və digər ölkələrə ki, gələcəkdə öz sahəsi mütəxəssis olsunlar. Bu birinci hissədir. Niyə görə bu Azərbaycanda mümkün deyil? İndi gələk bu məsələyə. Mən özüm və ətrafımdakı insanlar Azərbaycanda da təcrübə keçmişik, xaricdə də. Azərbaycanla Türkiyə arasında çox ciddi bir fərq var idi. Azərbaycanda xəstəxanada daha çox xidməti yaşlı və təcrübəli həkimlər görür. Gənclər isə onlara assistentlik eləyir, kömək eləyir. Amma Türkiyəyə gedəndə tam başqa bir mənzərə ortaya çıxmışdı. Türkiyədə gənclər xidməti göstərir, yaşlı təcrübəli həkimlər isə sadəcə nəzarət eləyir. Və bunun nəticəsində də gənclər öyrənə bilir və yəni ki, öz sənətinə yiyələnə bilir. Niyə görə belədir? Çünki burada məsələ xəstə ilə həkim arasında maddi bağlılığın olmasıdır. Əgər həkim daha çox xəstəyə baxırsa, daha çox pul qazanacaq və daha yaxşı imkanlar olacaq. Ona görə də heç bir yəni ki, həkim istəməz ki, özünə rəqib yetişdirsin. Və bayaq dediyim kimi bizdə insanlar xəstəxanaya yox, həkimlərə müraciət eləyir. Ona görə də bacarıqlı həkimlər istəməz ki, indi istisnalar var əlbəttə ki, yəni ki, bu fədakarlıq eləyən həkimləri, gənc həkimləri yetişdirən istisnalar var. Amma bu belə bir problem var. Ona görə də bizim gənc həkimlər üst tuturlar xaricə ki, xaricdə yetişsinlər, ondan sonra gəlsinlər. Bu birinci məsələdir. İkinci məsələ maddi məsələdir. 24-25 yaşında tibb universitetini yenicə bitirmiş tələbə, yəni ki, həkimliyə başlayır və 300-400 manat maaşla başlayır işləməyə və sonra o evlənməlidir, sonra ailəsi olmalıdır, uşağı və s. və bu əmək haqqı ilə də əlbəttə ki, ailə saxlamaq da mümkün deyil, heç özünü də saxlamaq mümkün deyil. Ona görə də onlar çıxış yolu olaraq ya burada qalıb başqa istiqamətə yönəlirlər, başqa biznes və s. digər sahələrə yönəlirlər, ya da ki, xaricə gedirlər. Məsələn, Almaniyada yeni başlayan rezident həkimin maaşı 2300 avrodur. Azərbaycanla müqayisədə yəni dəfələrlə çoxdur və Almaniyadır. Yəni insanlar ora daha çox, yəni meyillidir ora getməyə. Ona görə də bu axın baş verir. Bu axının qarşısının alınması üçün araşdırmalar aparmaq lazımdır ki, necə biz bu axından mübarizə apara bilərik və yaxud da ki, o insanları necə cəlb eləyə bilərik, o şəraiti necə yarada bilərik. Bu asan deyil əlbəttə ki, burada amma işləmək lazımdır bu sahədə.
Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.